Daşıyacaqsınız. Amma indi Mirşahin o günləri sızdığı məlumatları hara qoyaq bəs? Hara qoyaq? O gizli məxfi saxlanılan məlumatlar idi. Amma o məlumatlar hamısını sızdırırlar. İctimaiyyətin də fikrini çaşdırırlar. Eşidin, bilin. Onlar hələ hamısı təsdiq olunmuyubdur. Onlar hamısı təqzib olunan materiallardır ki, onu ortaya qoyublar. Biz hal-hazırda onları mübahisə eləyirik. Və bunun üzərində işləyirik. Hələ onlar heç bir öz təsdiqini tapmayıblar. Ondan sonra bir özünüzü gülüş vəziyyətinə qoysunuz. Görmürsünüz, meydanı göstərirsiniz. Bu, necə deyirlər, bu at, bu meydan, nəsə belə bir söz var. Baxın, görün, orada kimsə nəsə eləyir. Oxla belə göstərirsiniz. Meydandadır, meydanda olubdur. Olubdur, yaxşı elibdir. Dağarifdir ki, orada olmaqla. Mən də orada ola bilərəm. O demək ki, cinayətkərəm mən. Gözünüz açın, yaxşı baxın. Onun əgər əməli varsa da, onun əməlini göstərin. Deyirsən, daş atıbdır, daş atdığını göstər mənə. Yoxdur, çünki o qadır. Ola da bilməz. Uydurursunuz özünüzdən. Başını birinin bədəninə qoyub, bədənini başını. Qeyri-ixtiyari hərəkətlər edib, təntib uşaq ora-bura qaçmaqla deyir, baxın, baxın, hücum eləyir. Hansı hücumla danışırsan sən? Kimdir orada hücum eləyən? Orada bir nəfər cinayət törədibdir. Siz utanırsınız ki, bir-birə hazırlığınızın qabağında, dırnaq arası hazırlığınızın qabağında. O bir nəfər gəldi bir-birə haqq hesabı törətdi. Siz utanırsınız, ona görə də ləkəni yaxırsınız bizim üstümüzə, özünüzə bəraət qazanmaq istəyirsiniz. Siz onu bilin ki, dünənki verilişlə, özdə təkrar-təkrar göstərmək onu verilişləri, siz 5-10 nəfərin bəlkə fikrini dağıda bilərsiniz. Amma buna hüquqi qiyməti verən insanlar var. Onlar görür, bilir və düzgün qiymət verirlər. Yenə deyirəm, Mirşahin, kommentari yerini aç hamı üçün, ictimaiyyət üçün. Qoy hamı öz fikrini bildirsin orada. Həmi sıravi xalq, həmi mütəxəssislər, hüquqşünaslar. Həmçinin öz trollarınızı yığışdırın oradan. Bəsdirin ta. Biz uşağımızın azadlığını istəyirik. Ya mənim oğlumu da azad edin, ya məni də həbs edin. Mən cinayətkar yetişirməmişəm. Mənim oğlum halal, namuslu, qeyrətli uşaqdır. Gəncənin yarısı bayaq tanıyırsınız, indi bütün Gəncə onu tanıyır. Gəncə tanıyırsa Azərbaycan da tanıyacaq. Bəsdirin, yığışdırın bu komediyanta. Siz bu valideynləri qəzəbləndirməyin. Bəsdirin, biz bala davası edirik sizlə. Balamızı qaytarın bizim. Polislər də qoyuşsunlar hamısı. Mən bala dərdinə düşmüşəm çölə, balamı istəyirəm. Balamın zərrə qədər təqsir olmuş olsaydı, atası da nəhlət bura çıxan olsaydı. Bəli, bəli. Bizim balalarımız ilə deyərdim, sən nə varırsan? Günahsızdır. Bu sübut da var, sübut da var. Gör, prokurorluq kimə möhtac qalıbdır? Mirşahini qalığa salın ki, onları müdafiə eləsin. Onları sözün tutsun. Gör, Azərbaycanı nə günə qoyub. Utansınlar, ay olsun. Azərbaycanın ölkəsini, devlətin, uşaqların talihini Mirşahinə veriblər. Mirşahin, bu barədə də ölçü götürüləcək. Öl müftü hələ o namusu, vicdanı, qeyrətli oğullar ki, onun cavabını verməsinlər. Bəlkə mən cavab verənmərəm, başım qarışıldı, hər tərəfdən də məni sıxıb əzirlər. Mənim gücüm çatmır. Amma mən inanıram ki, namusu, qeyrətli, vicdanlı insanlar var ki, onlar müdafiəsindən qalxar. Mənim balamında, digərlərində balasında onlar bu haqsızlığı görürlər. Və bu haqsızlığı tərəfində olanları da susturacaqlar. Onun susturmasının yolunu tapacaqlar. Bəsdirin ta. Çıxsın, Orxan Babayev çıxsın. Görək burdan kimlər nə tanıyır. Orxan Babayev çıx da üzə çıxın. Burda biz artıq Azərbaycanda heç kim heç bir quruma getməyəcək. Burdan artıq gedəcək xarici ölkələrə və onlardan imdad diləyəcək. Bizə kömək eləsinlər. Help me! Eləyə bilər. Bu haqsızlığı bərpa eləyin. 6 yaşında evladı Rusiyada bayrağımızı qaldırıbdı. O ata heç nə eləyə bilməz. Heç bir vətənə qarşı heç bir müdaxilə eləyə bilməz. Bu da bizim evlatlarımız. Bəsdirin da. Mənim oğlum da. Bütün hər yerdə, Rusiyanın bütün hər yerində qəzetlərdə adı çıxıb. Hər yerdə onun nə qədər bütün ordenlər var, dokumentlər var. Azərbaycan bayrağını qaldırıb. İdmançı olub. Belə gözəl idmançı olub. Əlinin sənədləri var, əlinin belə hər şeyi var. Medallarına tutmuş. Onun atası müharibədə döyüşüb. Onun atası Sarısoda canını qoyub. Ermənilərlə qabaq-qabağa bütün baş kəsib ermənləri. Onun elə oğlu böyüdübdü. Mənim oğlanlarım elə oğlanlardır. Gedin bütün hər yerdən sorsun mənim oğlumu. Aydın Rüstəmov. Aydın Rüstəmov cani deyil. Aydın Rüstəmov məşhur idmançıdır. Mənim Aydın Rüstəmov bütün Azərbaycan tanıyır, Rusiya tanıyır. Bütün Rusiyada uşaqlar tanıyır ki, o necə qeyrətli oğlandır. Onun qeyrətini sən heç vaq namusunu yerə vuranmazsan. Ay Orxan Babayev, o əyilməz sənin qabağında. Ömür boyu əyilməz.
Sən onun başını meşoxə bastın, onun başını hər oyunlar açdın, hər işgəncələr verdin. Qeyrətim var idi, təkə-tək durardın mənim oğluma. Görsən mənim oğlum, ay Orxan babacı, səni diri yiyib, diri udardı. Kişi sən qabağına tək gələrdi, mənim oğlumun başına meşoğu 50 dan adamın üstünə gətirməzdi. Əmir Şahin, səndə onları heç vaxt yalanlar, birini başını, birini bədəninə, bədənini birini başına qoyma, o oturubsan orada. Əmir Şahin, onun təlimatını yerinə yetirir, hə? Təlimatlar o rubaşqada olmayıb, o rəhsdə rubaşqada olmayıb, analar var, ancaq sən onu montaj edirsən. O montajlarını yığışdır. Məhkəmə, məhkəmədir ki, məhkəmə bir tərəfi dinləyəndə digər bir tərəfi də dinlər. Əmir Şahin, niyə digər tərəfi dinləmədir? Gəlib dinləyərdin də digər tərəfi də. Biri gör bizim əlimizdəki material nədir, biri gör bizim ağzımızdan çıxan sözlər nədir. Gəl bir tanış ol da, mənim oğlumun təqzib edilməz əlində sübutları var. Gəl tanış ol da, amma sən göstərdiyin hamısı təqzib ediləndilər. Və bu hal-hazırda onun üzərində biz işləyirik. Hamısını Dorxan baba yeyir. Abi, siz bizi məcbur edirsiniz. Biz artıq müraciət edirik xarici səfirlərə, xarici ölkələrə, insan hüquqlarını qoruyanlara bizə müdaxilə edib kömək eləsinlər. Allah şükür Paşazadə, hara baxır? Hara baxır Allah şükür Paşazadə, ha? Mən bilmirəm. Bizim uşaqlar hamısı. Mən sənə bir fürsət verdim ki, bəlkə sən biz tərəfə gələsən, haqqı ədalətin tərəfində durav, bizi müdafiə eləyəsən. Bəlkə xalq sağ verdiyi adın üstündən götürüb, özünə rəğbət qazanasan xalqın içində. Amma sən bu çıxışınla daha da adının üstünə ad gətirdin. Ayıb olsun Samir Şahin. Sən, mən bilirəm, səni örgədi var asadılar, səni təlimatlandırdılar, sənə materiallar verdilər. O materiallara gəlincə, mənim evladım, həmçində digərləri, istintaq devrində bizim vəkillərimizə icazə verdilər, vermirdilər müdaxilə eləsinlər. Bir dənə iş materiallarla qoymurdular, tanış olsunlar. İndi nə yaxşı səni bir belə materiallarla təmin edib, ortaya salıblar, örgədir salıblar. Məgər sən də indi ittihamçı olubsan, onda Zakir Qaralov, əgər sizin qardirobunuzda varsa da, ona bir dənə o müstəntiqin, prokurorun formasını giyindirin, çıxardın ortaya. Və yaxud da ki, bəlkə sən onları müdafiə eləsən, onda vəkilliyin mantiyasını giyin-gilən əlinə. Amma mən o mantiyanı sənə yaraşdırmıram. O mantiyanı giyinənlər onu yaraşdırırlar özünə ki, sən də onu taxasan. Olmaz, sən çox qərəzli mövqə tutursan, qəri objektiv. Bir də ki, bizim balalarımızın adını dilinə alma gilən, hələ onların barəsində hökum qərarını qüvvəyə minməyibdir. Olmaz, qəti surətdə olmaz. Hara baxırsınız? Ay istintaq orqanın işçiləri, hara baxırsınız? Ay müstəntiqlər, ay prokurorda işləyən əməkdaşlar, hara baxırsınız? Belə qanuna zidd hərəkətlərə yol verirsiniz, özünüz qanun pozuntusuna yol verirsiniz. Onlar hamısı iftira böhtandır. Orada 16 nəfərin adını çəkdi, qalanları belə sərdi. Bilmirəm mən niyə 16-nı çəkib qalanları, o deyirdi ki, silsilə verişi hazır edir. Yəqin digərlərin haqqında da danışacaqdır. Dedilər ki, gedin, narahat olmayın, yaxşı olacaq. 13 aydır biz Gəncə camatı, bütün bu küçələrdə ac, yalavac, qadınlarımız günlərin altında əziyyət çəkirlər. Yəni bunu bir Azərbaycanlı olaraq heç bir namus olan, qeyrət olan millət bunu götürməz. Elə də ki biz, Gəncəli İmam Hüseyin şəhəri, bizim uşaqlarımızı baxın nə ilə ittiham eləyirlər. Sən parkda oturmusam. Bəli, mən parkda otura bilərəm, ictimai yerdir. Bizim Gəncənin ondan başqa, məsəl üçün, başqa bir ictimai yeri yoxdur. Bu bir, ikinci tərəfdən, sən uşağı hardansa şəkilini götürüb orada qoya bilərsən, Photoshop da eləyə bilərsən. Baxın, fakt olaraq, əməli salih olan bir insan cinayət tərkibli bu işdə iştirak eləmiş, öldürülənin paltarını, öldürənin xəncərini evində gizlədən insana 10 il həbs verilir, bizim balalarımız da. Şəxsən mən özümdən də danışalaram, bütün balalar, bütün valideynlər adından da danışalaram. 10 ildə mənim balama veriblər. Adı nədir? Hara baxır bu? Nədir bu haqsızlıq? Da belədirsə də, əgər bu dövlətdə bizim yaşamaq hüququmuz yoxdursa da, balalarımız kimi buyurun. Biz də bütün hamısını tablet şəklində vurmuşuq, bizi də ittiham eləyin, bizi də tutun, götürüb orada... Urfan adında balamıza 20 il həbs veriblər. Oktay adında uşağımıza ömürlük həbs veriblər. Haqsızlıq olmaz, bu qədər insanlara hörmətsizlik olmaz. Xahiş edirik, siz də bir Azərbaycanlı kimi bunu ictimaiyyətləndirin. Baxın, bütün çıxardın ictimaiyyətə, qoyun ictimaiyyət də görsün ki, biz Gəncə xalqı nələrə məruz qalırıq. Ölən də bəlli, öldürən də bəlli, sifarişçi də bəlli. Bunun hamısı dövlətin o dırnaq arası məmurlarının arasında olan iştirakçılardır. Bunların kürsü davasıdır, bunlar hamısı şəxsi mənafiyyənin davasıdır, stol davasıdır. Bizim balalarımız da orada, bizim balalarımız da bu. Nətər deyim, sifariş olunmuş cinayətin qurbanıdırlar. Nəyə görə bu belə olmalıdır? Biz Azərbaycan Respublikası Prezidentindən
bu haqda bu dövlət məmurlarına ciddi, ciddi tapşırıq verməyini istəyirik. Ölçü götürməyini istəyirik. Və bu işin haqqın, ədalətin bərqərar olunmasını tələb eləyirik. Tələb eləyirik, ona görə tələb eləyirik ki, biz dövlət başçımızdan razıyıq. Bizim dövlətimizin başçısı bizə heç bir şey eləmir. Biz sadə vətəndaşları, bizim vətəndaşlarımızı dövlətə qarşı çıxardırlar. Bizim dövlətlə heç bir işimiz yoxdur. Maşallah, firavan yaşayırıq, istədiyimiz yerə gedirik, gəlirik, sağ olsunlar. Amma bu dırnaqarası məmurların dövlətə qarşı bizi çıxartmaqları bu düzgün iş deyil. Lazım deyil belə hərəkətlər eləmək. Xahiş edirəm siz də bunu ictimaiyyətləndirin. Qoyun hamı bilsin. Hansı daşı başına çırpasan, bilməsən. A bu ölkənin gəlsin, baş gəlsin bir saat çıxsın da bizə. Mən onu istəyirəm. Nəyinə bağlı yığılmışsınız ayana? Haycan. Nəyinə bağlı yığılmışsınız? Gəncə hadisələri. Gəncə hadisələri. Heç bir günahı yoxdur balamın bala. Bir il bir aydır türmədə yatır. Bir il bir aydır. Heç nədə. Heç kim də mənə demir ki, balanın günahı nədir. Balam da durur, hakimə salam verir. Cavab vermirlər. Cavab vermirlər. Balamın günahı yoxdur. Bir il bir aydır mənim balam orada çıxır. Xəstə uşaqdır, böyrəyinin biri yoxdur. 68 yaşında tək bir anayam. Nə atası var, nə heç nə. Tək qalmışam. Masada yazıqları gəlib bana rəhm eləmirlər. Bir dənə suç yoxdur ki, onun cünayət əməlinin təsdiq edəsidir. Mən Mirşahın ictimai kanala çıxıb da, bələ-bələ söylə-söylə, bir sündaq materiallarını doldurub veriblər onun əlinə, təlimatlandırıb göndəriblər. Niyə xeyirdim, ha? 8 adı mən, bir dənə material veriblər, indi veriblər. Burada əsaiş yoxdur, əsaiş yoxdur. Var, əsaiş var burada. Anı, burada maşın var. Gələn var, gedən var, turist var, vətəndaş var, olmadı axı bir. Allah, sən üzün kömək olaraq, millətimizə. Sən nə deyirlər, bana niyə mühasirə alıblar sizə? Qoymurlar da, səsi kəsirlər, deyilər, belə formada eləmir. Mən bilmirəm, hansı formada haqqı, ədaləti, kimin qapısına gedir istəyir, hansı formada bunu göstərir. Kimdən kömək istəyir? Nətər eləyək, bilmirəm. Qoymurlar, imkan vermirlər, imkan yaratmırlar. Mən söz tapatıyım. Biz sakit turası deyilik. Biz sakit turası deyilik. Bizim balalarımızı, günahsız balalarımızı azad edin. Azadlığa çıxmayınca sakit durmayalım. Azad edin. Bizim balalarımızı bıraksınlar. Bakın, bakın. Demek onlar bizim balalarımızı. Heşandan tuturlar. Dövlət ittihamçısı çoxlu cəza istəyir. Sonra hakim biraz aşağı düşür. Sonra apellyasiyada biraz aşağı düşürlər. Sonra da bunları ali məhkəmələrə bəkədaşdıraq elədilər. Sonra da istəyirlər ki, biz bundan sonra onların hamısına çox sağ ol deyək. Xeyr! Mənim balamı günahsız tutub, cəzalandıranı heç sağ olmasın. Mənim uşağım heç nədə günahı yoxdur. Onun hər hansı əməli varsa da izibati əməlidir. Cinayət əməli orada yoxdur. Gözünü aç Mirşahin, sən də yaxşı bakinə. Gör orada nə var, nə yox. Ondan sonra mənlə danışarsan. Vəkillər hamısı deyir ki, bizə yuxarıdan təzyiqlər edirlər. Bütün vəkillər deyir. Deyir bizə təzyiqlər. Mənim oğlum dövlət vəkili çıxdı. Dedi mənə təzyiq edirlər. Mənə aman vermirlər. Deyirlər ki, tutulmalıdır. Nəyə görə tutulmalıdır? Nəyə görə səbəbi nədir? Axı nə adını, nə borsuzdur? Real televiziyasına öz etirazınızı bildirmisiniz? Bildirmisiniz Real televiziya? Mirşahinin rəhbəri elədiyi televiziyaya öz etirazınızı yazılı şəkildə bildirmisiniz? Gələsə bu həqiqəti bizim gözümüzlə görür, çəkəsən. Sən bu şansdan, fürsətdən istifadə eləmədin. Elə xalq sağ qoyduğu adı bir daha təsdiqlədin. İndən sonra bir dedilər, indi beş deyəcəklər. Mənim barəmdə deməyəcəkləri, sənin barəmdə deyəcəklər. Utan, ar olsun sənə. Ayv olsun sənə. Mən ar sözüm yoxdur. Balalarımıza azadlıq istəyirik. Buradan hara gedirsiniz? Azad edeyim bizim balalarımızı. Bizim balalarımızın günahı yoxdur. Azad edeyim. Apellyasiya məhkəməsində uşaqlarımızın illərinə aşağı saldılar. Ancaq biz yenə də bununla razı deyilik. Çünki bizim balalarımız günahsızdır. Biz uşaqlarımızın azad olunmasını istəyirik. Xahiş edirəm. Zəhmət olmasa dağlı üçün gedin. Xahiş edirəm dağlı üçün gedin. Gedin. Bura çox düzaxma üçün yer deyil. Sevinç xanım. Gəlin. Gedin evizə işinizdə. Balalarımız orada evizə işinizdə. Sen sonra hara gedirsiniz? Bilmiyorum. Hara aparırlar. Yəqin nəsə söz demə. Gözlərik. Haqqımızı tələb edirik. Haqqımızı tələb edirik. Balalarımızı, balalarımızı düzəltmirik. Allah yadınıza salmırsınız. Niyə insaf eləmirsiniz? Niyə kömək eləmirsiniz? Biz yazıq deyilik. Biz
il, bir aydır bizim balamız günahsız orada yatır. Nəyə görə? Hamısın. Yoxdur səbəb. Kimə deyək dərdimizi? Hasında yanına gelsən, deyək ki, kino çəkirsən, yol göstər. Yol göstərmirəm, haqqımı tələb edirəm. Millətin haqqımızı tələb edirəm. Nə kim oldu ki? Ay sizə qurban olum, kino yoxdur. Nə kim oldu ki? Öldürən də bilir, ölən də bilir. Cəmiyyətin balalarının pulusu tutub salıblar içəri, heç nə. Günahsız. Mənim balam gedib bir adamla dalaşıb, Allah deyəm, dalaşıb. Amma heç nə eləmir. Sən məni də tut, əbsələ, 68 yaşım var. Ya mənim balamı burax. Mənim sözüm budur. Tut, apar məni də salona qoy, mən də gəl, cəzası varsa mən də çəkməyə hazıram. Bu dəqiqə get, bu dəqiqə də gəl. Gedin zəhmət olsun. Hazıram. Gedin burda. Gedin zəhmət olsun. Gedin, burda qalan deyəlim ya, çıxıb gedin. Gedin. Bilirəm xala, mən sizi başa düşürəm, amma bir il yaxşı olar da, biraz səbirli olur. Buraxsınlar, bizə yığılmayaq da. Buraxsınlar, bizə üz-üzə qoyurlar ki, özləri güc eləmirlər, qadın gəl. Siz hiç avansı qəlməyə gedirsiniz. Gəlirsə mə? Doxuduk aşağıda. Niye geçsen ki? Ben derim ki gidelim daha sonra. Kabul etmedim. Otur da bak. Yok. Geç. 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 Geç